Heç bizdə vabşı qaz yoxdur. İşi qədər pul çatdır ama. Bugünkü günü mən acınacaqlı vəziyyətdəyəm. Uşağım rəhmətə gəldi. Mən ölüm qaldımdan ötürü icraya getdim. Yağış yağa yağa. Mən ölüm gəldi. Biz ölüm qaldıma baxmırıq. Tıx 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 tıx. Gecəyəm təpəmə dumucu damar qaçırılır. Bir müddət öncə redaksiyamıza Mingəçevir şəhərindən şikayət videosu daxil olub. Vətəndaşlar iş tapıb çalışa bilməmələri ilə bağlı narazılıqlarını bildiriblər. Məsələ kanalımızda işıqlandırıldıqdan bir müddət sonra isə Mingəçevir şəhər icra hakimiyyətinin İctimai, Siyasi və Humanitar Məsələlər Şöbəsinin baş məsləhətçisi Tofiq Əskərov məsələyə münasibət bildirib. Şəhərin Heydər Əliyev prospektindəki yataqxananın bir qrup sakininin şikayəti ilə əlaqədar bildirir ki, vaxtı ilə toxuculuq kombinatının işçilərinin müvəqqəti yaşaması üçün nəzərdə tutulmuş yataqxana tipli bu binalar 2000-ci ildən etibarən icra hakimiyyətinin balansına verilmişdi. Cəmi 8 binadan ibarət olan yataqxanaların ümumi istifadə yerləri mütəmadi olaraq cari təmir edilir. Keçən müddət ərzində icra hakimiyyətinin vəsaiti hesabına binanın dam örtükləri, daxili kommunikasiya xətləri təmir olunub, məhəllə abadlaşdırılıb və səkiləri asfaltlanılıb. Yataqxanaların əsaslı təmirinə vəsait ayrılması icra hakimiyyətinin imkanları xaricində olduğu üçün bu məqsədlə dövlət investisiya proqramı çərçivəsində vəsait ayrılması ilə bağlı tərəfimizdən müvafiq yuxarı instansiyalara müraciətlər ünvanlanıb. İşlə təmin olunmaqla bağlı isə bildiririk ki, qüvvədə olan qanunvericiliyə əsasən vətəndaş bu məqsədlə müvafiq ərazi üzrə Dövlət Məşğulluq Agentliyinin yerli filialına müraciət etməli, burada onun təhsili, ixtisası, əvvəlki peşəsi üzrə təcrübəsi və səhhəti nəzərə alınmaqla növbəliliyə əsasında işlə təminatı məsələsinə baxılmalıdır. Korrupsiya hallarına dair ittihamlarla bağlı isə qeyd edək ki, əgər vətəndaş hər hansı idarə, müəssisə və ya təşkilatda korrupsiya faktı aşkar edibsə, bununla bağlı hüquq mühafizə orqanlarına müraciət edə bilər. İcra hakimiyyəti belə halların qarşısında olması və kimliyindən asılı olmayaraq pozuntuya yol vermiş şəxslərin məsuliyyətə cəlb olunmasının tərəfdarıdır. Vətəndaş Teymur Hümbətovun icra hakimiyyətinin başçısının işgüzar nüfuzuna xələl gətirən və süni şəkildə ictimai narazılığın yaradılması məqsədi ilə səsləndirdiyi böhtan xarakterli ifadələrlə bağlı sonuncu dəfə xəbərdarlıq edirik. Əgər bu kimi hallar təkrarlanarsa, icra hakimiyyəti məsələnin hüquqi müstəvidə həlli ilə bağlı müvafiq orqanlara müraciət edəcəkdir, deyə Tofiq Əskərov bildirib.